Salam dostlar. Bugün qaz ətindən soğança bişirəcəyik. Birinci növbədə ətimizi doğrayaq. Ətimiz hazırdır. İndi soğanımızı doğrayırıq. Süper. Soğanımız da hazırdır. Gedib soğançanı pişirmək lazım. Suyumuzu da əlavə edək. Kəfini götürək. Baxaq ətimiz nə vəziyyətdədirsə. Hər şey öz qaydasında gedir. Ətimiz hazırdır. İndi soğanı qovururuq. Əti götürək birinci növbədə. İndi iç piylərini atırıq qazın. İndi bunları əldək. Bu yeməyə kərə yağı atmalıyıq.
Tereyağında dadlı olur. Soğanımızı qovuraq. Soğana da duz atırıq. Soğanımız da hazırdır, etimiz de. İndi etimizi əlavə eləyək. Üstündən də bulyonu əlavə eləyirik. Biraz da düşsün. Çok güzel. Soğançı hazırdır. Götürmeye olar. Çok güzel bir şipti.